Koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə Gəncədə küçə və prospektlərdə, habelə çox mənzilli binalarda dezinfeksiya işlərinə başlanılıb. Gəncə Şəhər Mənzil Kommunal Təsarifatı İstehsalat Birliyinin rəis müavini İlqar Əsədov bildirib ki, Nazirlər Kabineti yanında operativ qərargahın göstərişlərinə əsasən koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə Gəncədə də müvafiq tədbirlər görülür. Bu tədbirlərdən biri də dezinfeksiya işlərinin aparılmasıdır. Bu işlər gündəlik olaraq həyata keçirilir. Dezinfeksiya işləri şəhərin küçə və prospektlərini, yaşayış massivlərini, park və xiyabanlarını əhatə edəcək. Səhər saatlarından başlayaraq şəhərin küçə və prospektləri xüsusi ayrılmış avtomobillər vasitəsilə dezinfeksiya edici məhlullarla yuğulub. Bununla yanaşı şəhərdə olan çox mənzilli binalarda dezinfeksiya işləri aparılıb. İşlər xüsusi ayrılmış briqada tərəfindən 4 istiqamətdə həyata keçirilib. İşlərə Gəncə Şəhər Mənzil Kommunal Təsarifatı İstehsalat Birliyinin onlarla texnika və 100-ə yaxın canlı qüvvəsi cəlb edilib. Gün ərzində Gəncənin Heydər Əliyev, Atatürk və Şah İsmail Xətai prospektlərində, habelə Cavadxan, Həsən Əliyev, Vahəddin, Keçid, Azərbaycan Bayrağı, Şeyx Samanov, Şahlar Hüseynov, Dədə Qorqud və digər küçələrdə dezinfeksiya işlərinin aparılması nəzərdə tutulur. Binaların girişləri, bloklar, liftlər xüsusi məhsulla dezinfeksiya edilir. Dezinfeksiya işləri şəhərdəki bütün çox mənzilli binaları əhatə edəcək. Aparılan tədbirlər planı ilə maraqlanan şəhər rəsmiləri işin gedişatını izləmək və nəzarət etmək məqsədi ilə dezinfeksiya olunan ərazilərə baş çəkiblər. Qadr aldığımız ərazilərdən biri Məhrəsə Bağı adlanan yaşayış massivi, o biri isə Yeni Azərbaycan Partiyasının binasıdır. Analoji dezinfeksiya işləri şəhərin bütün ərazilərində mütəmadi olaraq günbəgün aparılacaq.